İrəvanda barlardan birində baş verən hadisə erməni ictimaiyyətində müzakirələrə səbəb olub. Global Info az xəbər verir ki, hadisəyə hətta Ermənistan liderinin arvadı Anna Akopyan da müdaxilə edib. Belə ki, paytaxta yerləşən barlardan birində Rusiyadan olan barmen qızın erməni dilini bilməməsi yerli əhalidə narazılıq doğurub və onlar video çəkərək bu hadisəyə etiraz ediblər. Anna Akopyan isə videonu çəkənlərin özlərinin erməni dilini bilmədiyini iddia edib və dövlət dilinin pozulması halını belə rus dilində açıqladıqlarını qeyd edib. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.